Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Yeni bir mənzilimiz çıxdı satışa Xırdalan şəhərində. Xırdalanın tam mərkəzində, prospekt kənarı binadır. Mənzilin qonaq otağından təqdimata başladıq. Geniş bir qonaq otağı mövcuddur. Mənzilin ümumi sahəsi 90 kvadratdan ibarətdir. 2 otaqdan 3 otağa təmir edilmiş mənzildir. Mənzil şəxsi təmiridir. Gördüyünüz bütün əşyalar sağlam şəkildədir. Tam əşyalı satılan bir mənzildir. Kupçu əldədir, dövlət ipotekasına yararlıdır. Qonaq otağından mətbəxə keçid var. Mətbəx mebeli qurulu şəkildədir. Mənzil yaşayışlıdır. Tam əşyalı satılır. Baxın, bütün əşyalar bahalı əşyalardır. Şəxsi təmirli bir mənzildir. Binanın yeraltı maşın dayanacağı, geniş həyət bacası, hər bir şəraiti var. Qiyməti əlbəttə açıqlama bölməsində qeyd edəcəyik. Çox təcili satılır. Az öncə bu evi biz çəkmişdik 162 min manata. Ev sahibinə təcili pul lazım olduğu üçün mənzilin qiymətində endirim eləyib. Bu böyüklər üçün nəzərdə tutulmuş yataq otağıdır. Yataq dəsti çox rahatlıqla yerləşib gördüyünüz kimi. Ümumi sahə 90 kvadratdan ibarətdir. Baxın, bütün əşyalar yenidir. Bura mənzilimizin dəhliz hissəsidir. Sanitar qoşanı sizlərə təqdim eləyim. Tam təchizatlıdır. Burada dəhlizdə dolap yığılıb. Bütün əşyalar qiymətə daxildir. Təkrarən sizin nəzərinizə çatdırıram. Bura uşaqlar üçün nəzərdə tutulmuş yataq otağıdır. Gördüyünüz kimi burada da əşyalar hər biri yaxşı səviyyədə yerləşib. Ətraflı mənzil haqqında məlumat almaq üçün bizlərlə əlaqə saxlayın. Kanalımıza abunə olmağı unutmayın. Videonu bəyənin, rəylərinizi yazın. Satışda mənziliniz, mülkünüz varsa bizlərə müraciət edin. Satışdan qısa bir müddətdə yardımcı olaq. Bu mənzildən çıxan tək əşya pianinodur, bir də şəxsi əşyalar. Bu günlük bu qədər. Sağ olun, yeni çəkilişlərdə görüşənə qədər.